Azərbaycanın hər daşında bir tarix var. Qaxda yerləşən qum məbədi də tariximiz üçün ən dəyərli abidələrdən hesab olunur. Bu tikili qədim Albanların şimal-qərb bölgəsindəki dini məbədlərinin mərkəzi kimi də bilinir. Ancaq Baku TV-nin qaynar xəttinə məbəddə mühafizəçinin olmadığı, məbədin həyətində hasarın tikildiyi və ərazidə antisanitar vəziyyətin hökm sürdüyü ilə bağlı müraciət daxil olub. Araşdırma zamanı bəzi maraqlı məqamlar ortaya çıxdı. Məlum oldu ki, məbədin mühafizəçisi var. Divarın tikildiyi ərazi isə məbədin mühafizə zolağından 5 metr məsafədədir. Ərazidə isə hər hansı zibilliyin olmasına rast gəlmədik. Burada hər gün mütənadi olaraq təmizlik işləri görünür. Yəni zibil varsa, hər gün gəlib təmizlənir. Bu ərazi nəzarətimizin altındadır. Narahatlığa səbəb olan hasarla bağlı tam şəffaf araşdırma aparmağa çalışdıq. Arxamızda olan divar bu evin sərhəddidir. Bu abidə ilə 5 metr məsafədə yerləşir. Yəni heç bir təhlükə yoxdur abidəyə qarşı. Qeyd edək ki, əvvəllər 4 mərtəbədən ibarət olan bu tikili zaman keçdikcə dağılıb və hazırda onun yalnız 2 mərtəbəsi qorunub saxlanır. Hazırda bərpaya ehtiyacı olan məbədin gələcək taliyi isə hələ ki məlum deyil.